Ha, bax. Baş əyridir növlərin. Kim baş əyridir? Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Alim Qasımovun nəvəsi Fatimənin sosial media hesabındakı paylaşımı maraq oyadıb. Axşam Nöqtəz xəbər verir ki, o ailəsi ilə fotosunu izləyiciləri ilə bölüşüb. Şəkildə Alim Qasımov, onun həyat yoldaşı Tamilla, qızı əməkdar artist Fərqanə Qasımova və nəvələri yer alıb. Onlar Fərqanə Qasımovanın ad gününü qeyd etmək üçün bir araya gəliblər. Qeyd edək ki, Fatimə həm də